Sponsorlar: Min Bərəkət Halal Nemət, The Times Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası. Qurmanlar və ağız ləzzətini bilənlər üçün fərqli reseptlə hazırlanan, qoyun və mal əti ilə təkrarsız dadla təqdim olunan əla növ, yarım hissə verilmiş servilat kalbasası, bütün keyfiyyət standartlarına uyğun, sizə keçmişdə olan dadı xatırladan servilat əsl ağız dadıdır. Ət məhsulu sevənlərə çox ləzzət edən bir dad çələngi. Servilat, fərqli və keyfiyyətli dad. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. The Times şirkəti sizə fürsət təklif edir. 90%-lik endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. The Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. The Times, indi təhsilin zamanıdır. Qərbi Azərbaycan, indi hələlik Qərbi Azərbaycan, çünki Azərbaycan Respublikasının hələlik ərazisinin yalnız qərb hissəsi. Amma gələcəkdə elə bütövlükdə Azərbaycanın bir hissəsi olacaq. Qərbi Azərbaycan, daha dəqiq desək, İrəvan və onun ətrafında olan mahalların tarixinin təbliği məsələsi. Niyə bu məsələ yenə gündəmə gəlir? Daha doğrusu, bu məsələ heç gündəmdən düşməməlidir əslində. Məsələ orasındadır ki, biz öz tarixi haqqımızı, biz oradakı izlərimizi hər zaman təbliğ eləməliyik və tələb də eləməliyik. Amma biraz tələbin və belə deyək, təbliğin dili fərqli olmalıdır. Biz bugün hansı mərhələni təbliğ eləməliyik, hansı dövrü daha da qabartmalıyıq. Biz öz tarixi izimizi, mədəniyyət abidələrimizi və digər mühüm əsaslı belə deyək, dəlilləri, əsaslı sübutları necə təqdim etməliyik? İstəyirəm qonaqlarla bu məsələni müzakirə edək və elə birinci başlayaq Əziz müəllimlə. Əziz müəllim, Milli Məclisin deputatı, Qaçqınlar Cəmiyyətinin sədrisiz və biz hər həftə demək olar ki, bu mövzunu müzakirə edirik və siz çox sağ olun, gəlirsiniz. Burada da fədakarlıq göstərirsiniz və bizlə bu məsələləri müzakirə edirsiniz. İndi hansı mərhələyə qədəm qoymalıyıq və təbliğatda daha çox hansı cəhətlərə üstünlük verməliyik ki, biz pis vəziyyətdə qalmayaq, yaxud hansısa bir şübhəli bir məqam qalmasın dediyimiz sözdə. Buyurun. Bunu dəfələrlə demişik ki, Qərbi Azərbaycan bütün Azərbaycanın ayrılmaz hissəsidir, tərkib hissəsidir və bütün Azərbaycanın ayrılıqda mövcud deyil. Təbii ki, 30 il ərzində bizim torpaqlarımızın 20% işğal altındaydı və bizim bir nömrəli hədəfimiz Qarabağ məsələsi idi, Qarabağ torpaqlarının erməni işğalından azad edilməsi məsələsi idi və bizim bütün elmi, intellektual potensial da bu məsələnin həllinə, yəni dünya ictimaiyyətinə Qarabağla bağlı həqiqətlərin çatdırılmasına yönəldilmişdi. Bildiyiniz kimi 44 günlük vətən müharibəsi nəticəsində biz torpaqlarımızı erməni işğalından azad elədik və bugün hədəfimiz tarixi Azərbaycan torpaqlarıdır. O cümlədən Qərbi Azərbaycan torpaqlarıdır. Qərbi Azərbaycan dedikdə biz indiki Ermənistan ərazisini nəzərdə tuturuq ki, bu ərazi bütövlükdə Azərbaycanın ayrı-ayrı bölgələrindən, ayrı-ayrı tarixi xanlıqların ərazilərindən kəsilib, tarixin bildiyimiz məlum mərhələsində ermənilərə hədiyə edilibdir. 1918-ci ildə bildiyiniz kimi 9000 kvadrat kilometr İrəvan xanlığının ərazisi ermənilərə verildi. Sovet dönəmində isə bu ərazi Azərbaycanın digər tarixi torpaqları hesabına 29,8000 kvadrat kilometrə qədər böyüdüldü. Sovet dönəmində, yəni tarixşünaslığın inkişaf elədiyi dövrdə bizim həmin torpaqları öyrənməyimiz çox çətin məsələ olub. Yəni Moskvanın təsiri çox güclü idi və bizim alimlər, tədqiqatçılar başqa bir respublikanın ərazisidir deyib bizim alimlərimizi həmin coğrafiyanın tarixinin, mədəniyyətinin, abidələrinin, etnografiyasının, arxeologiyasının, folklorunun öyrənilməsinə şərait yaratmayıblar. Amma bu dəqiqə bu maniyə yoxdur. Azərbaycan müstəqil dövlətdir.
Ona görə də biz bizim olan hər şeyə əl qoymalıyıq, bizim olan hər şeyə sahib çıxmalıyıq. Bunun da yolu təbii ki, o torpaqlarla bağlı hər şeyi ən qədim dövründən üzübəri öyrənməliyik. Bu sistemli şəkildə öyrənilmə getməlidir. Təbii ki, abidələrlə məşğul olmaq lazımdır. O ərazinin folklorunu, mərasimlərini, bəli, adət-ənənəsini hər şey öyrənilməlidir və ümum Azərbaycan elmi xəzinəsinə daxil edilməlidir. Millətin hər hansı bir ərazisinə sahib çıxmağının birinci yolu həmin coğrafiyanı özünün tarixi ərazisi olaraq dərk eləməkdən keçir. Qərbi Azərbaycan indiki Ermənistan ərazisi lap qədim dövrlərdən məskunlaşmış bir ərazidir və bu ərazilərin tarixi ilə bağlı çoxlu qədim mənbələr var. Bu mənbələri Yunan mənbələrindən tutmuş, Ərəb mənbələri daxil olmaqla, Rus mənbələri daxil olmaqla çoxlu tarixi mənbələr var ki, bunların çox cüzi bir hissəsi bizim tərəfimizdən öyrənilib, alimlərimiz tərəfindən, Azərbaycan alimləri tərəfindən öyrənilib. Amma böyük əksəriyyəti demək olar ki, bu günə qədər diqqətdən kənarda qalıbdır. Bizim birinci işimiz ondan ibarət olmalıdır ki, bu coğrafiya ilə bağlı ən qədim dövrdən 1988-ci ilə qədər nə varsa hər şeyi öyrənib ortalığa qoymalıyıq. Əvvəl özümüz bu məsələyə tam bir aydınlıq gətirməliyik, sonra da dünya ictimaiyyətinə lazım şəkildə çatdırmalıyıq. Haqlısınız və mən bir neçə fikrimi də söyləyim. Əslində biz Qərbi Azərbaycanın ensiklopediyasının buraxılmasının ətrafında da düşünməliyik. Çünki bütün bu informasiyalar, bu elmlər, bu biliklərin bir yerdə toplanıb və onun ensiklopedik nəşrinə ehtiyac var. Nəsə demək istəyirəm? Sözümüzə qüvvət olaraq biz bu işə başlamışıq. Yəni biz çox götür qoy eləyəndən sonra belə qərara gəldik ki, Qərbi Azərbaycanda tarixən və 1988-ci ilə qədər mövcud olan bütün Azərbaycanlı kəndlərinin hər biri haqqında ayrıca kitabça hazırlayırıq Azərbaycan Qaşqınlar Cəmiyyətində və bu kitabların hamısı yol kitabçası kimi nəzərdə tutulsa da, bu kitabçaların hamısında həmin kəndin coğrafiyası, toponimləri, abidələri, pirləri, ocaqları, ziyarətgahları öz əksini tapacaqdır ki, bu kitablar bitəndən sonra biz belə hesab eləyirik ki, artıq Qərbi Azərbaycan ensiklopediyasının demək olar ki, sözlüyü və kiçik mətnləri hazır olmuş olacaqdır. Çox yaxşı. Yalnız bundan sonra bir Qərbi Azərbaycan ensiklopediyasının təbii ki, bütün sahələr üzrə mütəxəssisləri tərəfindən yazılışına başlaya biləcəyik. Çox yaxşı olar, çox yaxşı olar. Allahverdi ilə söhbət eləmək istəyirik. Allahverdi Aydın, araşdırmaçı, jurnalisti. Əslində, burada iki məsələni mən, siz həm siyasi texnologiyalarını bildiyiniz üçün bu sualı verirəm, həm də müasir informasiya vasitələrini də mükəmməl bildiyiniz üçün bu sualı bu cür qoyuram. Baxın, başlayaq oradan ki, misal sizin doğulduğunuz kənddə çox qədim bir qarqar abidəsi ki var idi. Biz onun haqqında veriliş də elədik burada və o daşın da bir fraqmenti gətirmişdik və bu barədə də danışdıq. Bunları özünüz görmüşsünüz və 88-ci ildən bəri gedən prosesləri də görmüşsünüz və müasir texnologiyaları da bilirsiniz. Nə dildə və hansı tərzdə təqdim eləyək ki, bizim haqqımızdır? Biz bugün nədən danışmışız? Siz dediyiniz kimi, bugün ermənilərin bizə qarşı istifadə edildiyi silah, informasiya silahından istifadədə etiraf edək ki, son zamanlara qədər zəif olmuşuq. Məsələn, mən hər yerdə deyirəm bu sözü. Adi bir, bugün internet dövrüdür. Məsələn, Google deyilən bir axtarış sistemi var. İnsanlar məlumatı əsasən o axtarış sistemi üzərindən edirlər. Məsələn, mən elə bura gələndə də son rəqəmlərə baxdım, dəfələrlə mütəmadi olaraq baxıram. Məsələn, ingilis dilində erməni soyqırımı, Armenian genocide sözün, Google-u axtarış sistemində axtarışa verirsən, təxminən son rəqəmi mən deyirəm, 6 milyon 300 min mənbə çıxır qarşımıza. 6 milyon 300 nə qədər mənbə çıxır. Bir də Xocalı soyqırımı ifadəsi ingilis dilində yazıq axtarışa verir, 300 min keçmir. Yəni, aradakı 10 dəfə fərq var. Halbuki, yəni biz 15-ci ildə qondarma soyqırım, bizə soyqırım oldu. Ortada bir sənət yox, foto yox, video görüntü yox və
ortada ellerinde hiçbir elle tutulacak subut senedi olmadığı halde bu kadar mənbə yarada bilirler internet resurslarında. Bizim elimizde video görüntüler, fotolar kifayet kadar. Ama biz bu kadar elimizde mənbə olduğu halde biz o mənbələri yarada bilmirik. Yani dünyaya çıxışımız zayıfdır. Şübhəsiz ki, dünya Azərbaycan dilində danışmır. Bu həqiqəti başa düşmək lazım. Dünya İngiliz dilində danışır, Fransız dilində danışır, deyək ki, Rus dilində danışır. Yani Azərbaycan dilində dünya, Azərbaycandan kənara çıx, o ifadə var deyə biləcəyərdən kənara. Azərbaycan dilini çox az adam başa düşer. Bu baxımdan da bizim danışıq dilimizi dəyişməliyik. İngiliz dilində, Fransız dilində və başqa dillərdə danışmalıyıq. Həqiqətləri insanlara dünya istimaiyyətini o dildə çatdırmalıyıq. Təbii ki, biz bu sahədə son zamanlar təbii ki, artıbdır fəaliyyəti, artıbdır müxtəlif qeyətlər, müxtəlif təşkilatlar. Amma yəni sürətləndirmək lazımdır. Çünki artıq elə bir prosesə mərhələyə gəlib çatmışıq ki, bugün biz deyək ki, 30 il əvvəlki məğlub durumdan qalib duruma keçmişik və bugün bizim etiraf eləmək lazım ki, təkcə həqiqətlərin dili ilə deyil, həm də biz gücümüz ilə, yəni istər hərbi sahədə, istər digər sahələrdə gücümüzü göstərə bilirik və bunları birləşdirməliyik. Mən bir faktı burada deyim, məsələn, indi sərhədlər belə deyək də, müəyyənləşdirilir. İki ölkə arasında, Ermənistan, Azərbaycan arasında müəyyən əlaqələrin qurulması barədə danışıqlar gedir. Burada Azərbaycanlıların, yəni vaxtilə oradan deportasiya olmuş Azərbaycan, ora qaytarılması məsələsi, yenidən ora köçmə məsələsini ortaya atında bir əks argument gətirirlər bəzi insanlar ki, məsələn, vaxtilə Azərbaycanda da ermənilər yaşayıbdı, o zaman onlar da qayıtmalıdır. Bugün Ermənistan-Azərbaycan sərhədi müəyyənləşdirərkən keçmiş Sovet İttifaqındakı sərhədlər əsasında müəyyənləşdirir. Bunu Ermənistan rəhbərliyi də deyir, bizim rəhbərlik də deyir. Diğerleri de razılaşır ki, sərhəd oradan müəyyənləşmir. Vaxtıyla SSR 1991-ci ilə qədər sərhəd haradaydısa, sərhəd de oradan müəyyənləşmir. O zaman sərhəd SSR-dəki çərçivələr hüdudunda müəyyənləşirsə, o zaman geri qayıtma da SSR-dəki mövcud qanun veriləcək uyğun olmalıdır. Bilirsiniz, Ermənistandan köçən Azərbaycanlılar böyük əsərdik kəndlərdə yaşayırdı. Deşil avanda sayı çox idi, amma ermənilər Bakıda yaşayırdılar, böyük əksəriyyəti Bakıda yaşayırdılar. Biz oradan çıxarkən Sovet qanunvericisində bir dənə məqam var idi, yəqin ki xatırlayırsanız. Bir yerdən başqa yerə köçərkən vətəndaş onun pasportu idi, Sovet pasportu. Pasportun arxasına çıxış möhürü vurulmalı idi. Yəni bir daxil alma möhürü var idi, bir də qeydiyyat, çıxış möhürü var. Çıxış möhürü vurulmadan bir vətəndaş oradan çoxdan qeydiyyatdan çıxmış hesab olunmurdu. Mütləq o vurulmalıydı. Ermənistandan, indiki Ermənistandan, Qərbi Azərbaycandan köçən Azərbaycandan böyük əksəriyyətindir. Mən dəqiq rəqəmi bilmirəm. Hər halda təxmin edirəm ki, 80-90%-dən çoxdur. Onların pasportlarında çıxış möhürü yoxdur. Məsələn, bizim kəndimizdə bir nəfər də olsun pasportuna çıxış möhürü vurulmayıbdır. Amma Bakıdan çıxan ermənilərin böyük əksəriyyəti, yenə deyirəm 80-90%-i, bir 20 yanvar, 90-cı 20 yanvar ərəfəsində ola bilsin ki, hadisələr qarışdı, müəyyən az hissəsi qaçıb getdilər. Amma böyük əksəriyyəti evini satdılar və özü də kimə satdılar? Qərbi Azərbaycan gələn azərbaycanlılara satdılar. Bizi oradan ermənilər qovdular, biz gəldik burada pulumuzu verdik, evimizi aldıq. Və onlar Azərbaycana Bakını tərk edəcək, yəni çıxış möhürü, Sovetin qanun qüvvədə olan möhürünü vurdular, həmin pasportlarına çıxdılar. Yəni onların heç birinə zor ilə, yəni deyə bilməz ki, biz buradan qovulmuşuq, deportasiya olmuşuq. Qovulmuşuq. Pasportunuzu göstərin, arxasındakı möhürü göstərin, görək, möhür vurulub bura yoxsa yox. Və bugün həmin pasportlar sənəddir, bu rəsmi sənəddir, Sovet dövründən. Mən o sərhəd məsələsini ona görəm ki, əgər sərhədləri Sovet qanunvericiliyinə görə, Sovetin vaxtındakı şərtlər əsasında müəyyənləşdirilir, o zaman geri qayıtma da. Ermənilərin və Azərbaycan, qoy qayıtsın ermənilər, hansı ki çıxış möhürü vurmayıb, qoy qayıtsın. Mən əminəm ki, onların sayı çox deyil və eyni qaydada Azərbaycanlılar və bunu bugün tələb şəkilində iki tərəfli, üç tərəfli danışıqlarda masaya qoymaq lazımdır və hesab edirəm ki, bu argumentin qarşısında mən erməni tərəfinin nə deyəcəyim, mənə də maraqlı gəlir, amma bütün hallarda bunu masaya qoymaq lazımdır. Çünki bu argument, yəni... Ciddi argumentdir, razıyam sizə. Başqa bir şey, yəni bu bizə imkan verəcək ki, Azərbaycanlıların ora qayıtması. Mən say bilmirəm nə qədər olacaq ora qayıdanda, nə olacaq, amma bütün hallarda Azərbaycanlıların ora qayıtması təmin olunmalıdır. Və bundan sonra təbii ki, muxtariyyət məsələsidir, mədəni muxtariyyətdir, hansı formada olacaqsa,
Azərbaycan bugün Dağlıq Qarabağda, Qarabağda yaşayan ermənilərə hansı muxtariyyət verməyə hazırdırsa, eynisini nə bir artıq, nə bir əksik Ermənistanın tələb eləmək haqqına sahib olacaqdır. Əslində, vətəndaşlıq özü də statusudur da, doğrudur mu? Elə ən böyük status vətəndaşlıqdır. Bəli, biz onların vətəndaşlığını artıq təmin eləmişik. Qarabağda yaşayan ermənilərin vətəndaşlığını Azərbaycan dövləti bugün artıq təmin eləyir. Qarşılıqlı demək növbəti addım olmalıdır. Qərbi Azərbaycandan köçürülən azərbaycanlıların vətəndaşlığının bərpası. Yəni artıq hələlik onlardadır. Borc yerinə yetirməli olduqları borclar. Min bərəkət, halal nimət, uğurlu addım akademiyası və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət, halal nimət, uğurlu addım akademiyası və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət, halal nimət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları, tam yeni texnologiya. Keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir daddır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal nemət. Budur əsl keyfiyyət. Həyatda çətinlik, suallar, çıxılmaz vəziyyətlər çox olur. Xilas içinizdədir. Bircə addım atın, uğura doğru. Ailə koçu, psixoloq məsləhəti çıxış yolunu göstərəcək. Mən Məryəm Teymur, 20 illik təcrübə. Astroloq, metafizik, bioenergetik, taroloq, fenşu üzrə mütəxəssis. Bu işin peşəkarı olaraq hər zaman yanınızdayım. Uğurlu Addım Akademiyası. Uğurlu addımla xoş gələcəyinizi inşa edin. Uğurlu Addım Akademiyası sizi gözləyir. Burada bir məsələ var və bu məsələni istəyirəm mütləq qeyd eləyək. Baxın, biz burada tarixçiləri və digər bizim müvafiq qurumların, o institutların, akademiyanın və digər orqanlara biz həmişə deyirdik ki, sosial şəbəkə dövrü gəlir və s. illər öncə. Biz onları bir təhər YouTube-a və yaxud da Facebook-a gətirənə qədər artıq sosial şəbəkənin yeni növləri çıxdı. Artıq 30-40 dəqiqəlik videolara belə baxmırlar. Bir dəqiqənin hökmüdür. Dil çox sürətlə dəyişir. Amma çox təəssüf ki, bizim bir çox elm sahələri bax, bu məsələyə adaptasiya olmurlar. Allah verdi bəy. Mən onu demək istəyirdim ki, yəni siz gidildiniz, vaxt itirmək olmaz. Həqiqətən vaxt itirmək olmaz. Bayaq söylədiyiniz rəqəm çox ciddi rəqəmdir. 6 milyon dediniz də, səhv etmirəmsiniz. Baxın, dünyada nə qədər azərbaycanlı var. Hər bir azərbaycanlı bircə dəfə Xocalı ilə bağlı nəsə bir şey paylaşım eləsə, nəsə bir şey yazsa və s. bu artıq sayın artmasıdır. Yəni bu məsələlərdə biraz həmrəylik də önəmlidir. Necə eləyək yaxşı? Bax, xaricdə yaşayan azərbaycanlılar, elə burada özümüzdə olan azərbaycanlılara Qərbi Azərbaycan mahallar, İrəvan mahall ətrafında olan mahallar haqqında məlumatı onların istədiyi dildə bilək. Mən niyə bu sualı Nazim müəllimə vermək istəyirəm? Nazim müəllim, bax, uzun illərdir araşdırmalar aparırsınız. Mən sizi tanıyandan, mən görürəm ki, elə tarix kitabları qarşınızdadır, mənbələr qarşınızdadır və hər şeydə çalışırsınız sübutla, dəlillə. Yəni, bu sizin ən böyük üstünlüyünüzdür və ümumiyyətlə, İrəvanla bağlı kim neynirsə, elə birinci sizin yanınıza köməyə qaçır. Çünki həqiqətən mükəmməl bilirsiniz bu sahəni. Tarix üzrə fəlsəfə doktorudur, prezident kitabxanasında şöbə müdürüdür Nazım müəllim. Nazım müəllim, bu qədər işi görmüşsünüz. İndi bax, bu təbliğ eləmək də bizim işimizdir. Siz necə görürsünüz, necə eləyək, nələr eləyək, hansı formada bax, bu məsələləri, bax, o yazılanları, hələ yazılmaqda olanları təbliğ eləyək? Bununla bağlı, yəni bu siz dediyiniz məsələ ilə bağlı son dövrlərdə müəyyən bir hərəkət var. Müəyyən kanallar vasitəsilə, müəyyən qurumlar vasitəsilə deməli, yazılan kitabların hansılar ki, o beynəlxalq belə deyə, səviyyədə arenaya çıxarıla biləcək kitablardır, araşdırmalardır. Bunlar artıq müəyyən qurumlar tərəfindən təbliğ olunur. Ancaq siz deyən ki, bu kifayət qədər təbliğ olunmur. Məsələn, mən bircə bir şey deyim, Tarix Nüstunun İrəvan xanlığı kitabı ki, bizim buraxdı, onun əlindən bir mənə hansı ki, dövlət mükafatına layiq görüldü. Bəli, bəli. O kitabı artıq 7 dildə çap olunub, hələ müəyyən proseslərdə gedir. Bu gündə 12 dildə artıq o kitabın həm özü, eyni zamanda da orada İrəvan məscidləri, İrəvan xan sarayı, digər İrəvan qalası və s. və yəni onun kitabın içərisindən çıxarılan belə deyək, broşurlar şəklində hansı təbliğat üçün yadın, çox əhəmiyyət daşıyır. Müxtəlif dillərdə artıq bula yayılıb və bunların da hamısında demək olar ki, elektron versiyaları saytlarda yerləşdirilir. Yəni oturulub. Yəni artıq burada belə bir deyək də, bizim deyək ki, Sovet dövründə kimi əlimiz qolumuz bağlı deyil. Faktiki olaraq müəyyən işlər görülür, ancaq mən hesab edirəm ki, bu sistemli şəkildə
ilə sistemli şəkildə görülməlidir ki, məsələn, müəlliflər var ki, kitabı yazır, ancaq onu çap eləmək imkanı yoxdur, tərcümə eləmək imkanı yoxdur. Bunu müəyyən qurumlar eləməlidirlər ki, məsələn, bizim tərcümə mərkəzimiz var, dövlət tərcümə mərkəzi var. Məsələn, bu tərcümə mərkəzi izləməlidir ki, hansı vacib kitab varsa, o kitabı əldə eləyib, müəlliflə danışıb, onun razılığı ilə o kitabı müxtəlif dillərə tərcümə eləyib, yaymaq lazımdır. Nazım, olar bir məsələ, burada bir vergül qoyum. Buyur, buyur. Hər kəs sizi qədər vətənini sevsə, hər kəs sizi qədər işini sevsə, peşəsini sevsə, vətənə sədaqətini alınsa, siz dediyinizi eləyəcəklər. Həqiqətən. Bəli. Bax, adını çəkdiyiniz tərcümə mərkəzi ilə bağlı bizim hamımızın ciddi iradlarımız var. Elə mənim də iradlarım var. Çünki çox şey gözləyirik. Bu məndə sizin çağırışınızı mən başa düşürəm. Amma biraz məsələ onların ümidinə qalmamalıdır. Əziz, mən burada keçən dəfə dedim, vahid bir mərkəzin olmasına ehtiyac var. Bax, dediyiniz məsələlər. Buyurun, davam edin. O qurumlar hansılar ki, o işinə məşğul olursa, onları koordinasiya olunmalıdır. Mütləq, öz başına eləməyəcək. Bəli, bəli. Lazımı. Çox vacib əsərlər. Məsələn, mən baxıram da elə əsərlər tərcümə olunur ki, onun bəlkə də oxucusu 5-10 nəfər ya ola olmuyor. Ancaq bizim vacib məsələmiz, yəni bizim ən böyük problemimiz bu məsələdir ki, yəni, ki bizim bu itirilmiş torpaqlarımızın məsələsidir, xalqımızın o keçmişində olan faciələrin, səhvləri, bunlar təqdim olunmalıdır. Allah verdi, mənim çox gözəl dedi ki, məsələn, erməni soyqırımı 6 milyondan artıq bu internet şəbəkəsində müəyyən informasiya dolaşırsa, biz də bunu eləyə bilərik. Biz deyə bilərik. Yəni, biz sadəcə də biz onlardan çoxuq, maddi cəhətində biz onlardan imkanlıyıq. Sadəcə olaraq bu imkanları siz deyən kimi təkmilləşdirmək və müəyyən xarici dövlətlərdəki, xarici ülkələrdəki mərkəzlərlə əlaqələr qurmaq lazımdır ki, onların vasitəsilə bu yayılsa, bu effekti daha böyük olur. Bir məqamı mən deyim, bu mənim təklifimdir. Biz bunu təkcə tarixin üstünün öhdəsində buraxmamalıyıq. Baxın, misal üçün, hansısa bir sahəni götürək, tutaq ki, biologiya sahəsini. Qərbi Azərbaycanın bitki örtüyü adlı bir məqalə yaradırsan. İngilis dilində, alman dilində tərcümə edirsən. Artıq mənbədir. Qərbi Azərbaycanın sözü işləndi, İrəvan işləndi və s. Memarlıq, bizim axı Memarlıq İncəsənət İnstitutu var Akademiyada, yəni həqiqətən ciddi işləyirlər. Bax, onlar tutaq ki, adicə memarlıq abidələrinə bağlı məqalələr yarada bilərsiniz. Yəni, axtarış sistemində həm sayı, həm mənbəni artıran, yəni hər institut orada nəsə eləyə bilər? Zoologiya da eləyə bilər, inanırsınızmı? Çünki oranın heyvanları haqqında məsələlər vermək olar da, yəni istəsək eləyərik, istəsək. Hələ mən demirəm ki, orada sosiologiya var, demografiya məsələləri var, çox-çox sahələr var ki, xırda-xırda hətta elm sahələri, hərəsi haqqında 2-3 dənə məqalə olsa görür nə qədər mənbə toplanıb. Buyurun, davam edin. Yəni, bu məsələlər, yenə deyirəm ki, müəyyən işlər görülür, ciddi işlər var, ancaq bu sistemləşdirilməlidir, vahid mərkəzdən idarə olunmalıdır, ən vacibləri seçilməlidir, o müəlliflərlə əlaqə qurulmalıdır, pərakəndəlik olmamalıdır, yəni bu məsələdə pərakəndə olmalıdır və burada da sırf elmi, siz deyən kimi, yəni bu mənbələrə əsaslanan əsərlər çap olunmalıdır. Yoxsa ki, kitablar çox yazılır. Məsələn, alırsan, baxırsan kitabını, ümumiyyətlə, onu oxumağa, yəni adam hafizə də gəlir ki, məsələn, buna vaxt sərf elədən. Ancaq bizim də, bizim ən çox üstünümüz nədən ibarətdir? Ermənilərin yazdıqları yalan və onlar ifşa olunur. Ancaq bizim yazdıqlarımız, çünki bizim yalan yazmağa, ermənilərin yolu ilə getməyə bizim ehtiyacımız yoxdur. Bizim tariximizdə bizim o qədər faciələrimiz, o qədər başımıza gəlir, o qədər itkilərimiz var ki, onları olduğu kimi çatdıra bilsək, o kifayətdir. Yəni, bizim ermənilərin yolu ilə getməyə, onlar tarixi saxtalaşdırmağa, yalan informasiyaları yazmağa ehtiyac yoxdur. Məsələn, 6 milyon dedikdən tutaq ki, informasiya var. O informasiyaların mənbəyinə gedirsən, hamısı şahid ifadələri, nə bilim, flankəs belə dedi, flankəs qaçanda bunu belə dedi, yaxud da ki, nə bilim, o zaman Türkiyənin, Osmanlı Türkiyəsini parçalamaq istəyən dövlətlərin Türkiyənin ərazisində konsulları vardı. O konsullarda mətbuat attaşeləri vardı. O attaşelərdə ermənilər idi. Onlar yalan korrespondensiyalar yayırdılar, yazdılar, göndərdilər. İndi onların da mənbəyini gedib çıxanda görürsən ki, bunlar da mənbəyə yalandı. Yəni, deməyim odur ki, ermənilərin hər bir yazdığının deməli, yalan olduğunu, yəni təsəvvür edin ki, indiki, bax bu indiki Ermənistan ərazisində, yəni Qərbi Azərbaycanda ermənilərin götürək, lap elə 10-cu əsrdən, 11-ci əsrdən, orta əsrlərdə nə qədər tarix hadisələri axtarırsansa, burada bir dənə erməni izinə rast gəlmirsən. Gürcülər var. Gürcülərlə, səhvlərlə, tutaqşı qacarlarla, gürcülərin arasında toqquşmalar var. Əgər sənin burada dövlətin var idisa, sənin burada xalqın yaşayırsa, sənin ordun var idisa, sən də burada tarixə düşə bilərdin də. Erməni kilsəsi hara gedibsə, Güvət dövlətləri də ora gedib. Vanda erməni çarlığı, Kilikiyada erməni çarlığı, Anidə erməni çarlığı, Eçməzdinə gəldik burada erməni dövləti. Yəni, bunların tarixi də saxtadır, başdan ayağa saxtadır. Çünki bunlar bir yerin, onların yazdığı tarix o regionun tarixidir. Yəni, bizim taşı Qərbi Azərbaycan regionunun tarixidir, ermənilərin tarixi deyil. Və ona görə də bizim, yenə deyirəm, əlimizdə o qədər tutarlı argumentlərimiz var. İspat olunası, sübut olunası o qədər argumentlərimiz var ki,
Buna kifayət qədər. Və hətta indi bugün ermənilərin özləri də etiraf edirlər ki, deyirlər ki, sosial şəbəkdə yazdılar ki, bu ərazini Yerevan şəhərini azərbaycanlılar öz şəhəri hesab eləyir. Çünki bizim dövlətimiz başı tərəfindən dəfələrlə deyilib ki, bu Azərbaycan torpağıdır. Bunun da ən bariz sübutu toponimlərdir. Erməni burada yaşamış olsaydı, bu toponimlərdə 1 ilin, 3 ilin, 5 ilin toponimi deyil ki, bu 100 illərlə, 1000 illərlə formalaşan toponimlərdir. Bunu yerinə, yurduna, dağına, dərəsinə, çayına, meşəsinə biz adlıyıq. Bizim babalarımız bu adları veriblər. Yəni ermənilər özləri də o adları istifadə edirlər əslində qalanda. Yəni bugünkü gündə də o ermənilər bizim o kəndlərdə qoyduğumuz, gəldiyimiz o yer yurd adlarını onlar bizim kimi çağırır. Baxmayaraq ki, onların kadastr idarəsi onlar zorla bunları saxtalaşdırır, dəyişdirir. Ancaq yenə də tarix bizim tərəfimizdədir, faktlar bizim tərəfimizdədir. Sadəcə olaraq bunu sistemli şəkildə təqdim eləmək lazımdır. Mən elə burada bir sual vermək istəyirəm. Hesabat kimi qəbul eləmək lazım. Bax, bugün indi hansı mərhələdədir, hansı işləri siz özünüz şəxsən görürsünüz? Çünki biləm, siz dayanmırsınız bu araşdırmalar. Bax, bugün hansı mərhələdədir bu araşdırmalar? Bizim, bax, bugünlərdə biz kitabımız çıxdı. Həqiqətin onomastikası. İbrahim Bayramov, Pedagoji Universitetinin professoruyla birgə biz onu yazdıq. Bu, Qərbi Azərbaycanın elə bil ki, kiçik ensiklopediyasıdır. Orada nələr var? Orada vaxtlı azərbaycanlıların yaşadığı və bugün ermənilər yaşayan kəndlər, hər bir haqqında arayış var, məqalə var. Bu məqalə deyəndə, yəni informativ məlumat var. Şəkilləri əldə eləmişlər, şəkillərini qoymuşuq orada. 700-dən artıq vaxtlı azərbaycanlıların yaşayan kəndlərdə bugün ermənilər yaşayır. 499 kənddə azərbaycanlılar vaxtla yaşayıb, sonradan xaraba qalıb, silinib o kəndlərdə. Bugün heç kim yaşamır. Biz orada vermişik hidronimləri, çayların, göllərin adlarını, bulaqların, hətta şəlalələrin falan adlarını vermişik. Sonra oronimləri, dağlar, dərələr, təpələr, yaylaqlar, qışlaqlar, hansılar ki, bizimkilər o zaman o vaxtla Azərbaycan heyvanlarla məşğul olurlar. Hər bir kəndin özünün yaylağı vardı, qışlağı vardı. Yayda yaylağa çıxırlar, qışla qayıdırlar, qışlağa qayıdırlar. Onların hamısı haqqında ayrı təzə çıxıb artıq. Bəli, təzə çıxıb. Bu günlərdə təbrik edirik. Multikulturalizm mərkəzi buraxıb Azərbaycan dilində və rus və ingilis dillərində də çapı bunun çox çapı nəzərdə tutulur. Əslində gətirsəydiniz biz də göstərərdik. Əsl arqument məsələn odur ki, bu faktlar orada göstərir ki, bu bizim torpaqdır. Yer, yurd adları ən böyük sənət sayılır. Bugünkü gündə təxminən 1100 neçə erməni kəndi var. Onları cəmləyəndə elə hamısı elə çıxdı ki, nəticə çıxır ki, bunlar hamısı bizim kəndlərimiz olub. Ermənilər gəlib doluşublar və ərazidə yaşayırlar. Əslində bilirsiniz nədir? Mən bir məsələni deyim. Bu xarici dillər məsələsini dediniz. Çox ciddi bir məsələdir. Əz müəllimin vaxtilə çox mükəmməl bir kitabı çıxmışdı. Tarix abidələrinin ilk dəfə foto şəkilləri verilmişdi Qərbi Azərbaycanda olan və bu bir neçə dildə çap olundu. Ondan sonra İrəvan xalçaları ilə bağlı kitab 6 dildə nəşr olundu və orada 101 unikal xalça göstərildi birbaşa. Çünki xalçanın özü də bir kodlu informasiya daşıyıcıdır və bu xalqın həm məişətini, həm mədəniyyətini göstərən bir əyani sübutdur. Bunlar hamısı oldu, amma siz demişkən bu kompleks şəklində olmalıdır və indi siz dediyiniz bu faktların hər birinə ayrı aralıqda götürsək, bir dəqiqəlik bir material hazırlayıb tutaq ki, sosial şəbəkəyə yerləşdirsək çox böyük effekt verəcək. Özünüz də bilirsiniz ki, sosial şəbəkə bu dəqiqə açıq döyüş meydanıdır və orada biraz dəqiq, biraz şahid danışığı, biraz faktı göstərəndə artıq daha böyük maraq yaradır. Əlimizdə də bu qədər, siz demişkən, sənət var, heç saxtıya, heç ehtiyacımız da yoxdur. Bu qədər sənətimiz var. Mən yeri gəlmişkən burada qeyd edeyim, Bakı Media Mərkəzi və Virtual Qarabağ layihələri ilə bağlı və bura bir də belə-belə işlər layihəsinə qatmaq istəyirəm ki, son illərdə bax, bu üç layihə çox böyük uğurlar qazandı və biz də davamını gözləyirik. Əlbəttə, birinci hədəf götürülmüşdür Qarabağın tarixi ilə bağlı və onunla bağlı çox ciddi böyük işlər görüldü. Virtual Qarabağ layihəsi ümumiyyətlə çox uğurluydu. Mən istəyərdim, bax, bunların davamı gəlsin. Buyurun, buyurun. 4 film elədik. Bəli. İrəvan şəhəri, Gizlədi Müşəqqətlər. Bəli. Qarabağ, Zəngəzur, Göyçə. 4 film. İndi isə ermənilərin Qafqaza köçü ilə bağlı. Yəni, bunlar buranın yerli əhalisi deyil və bununla bağlı indi bizim bu ilki planımızda odur ki, biz o filmi ərsəyə gətirəcəyik. Yəni, siz deyən kimi, Virtual Qarabağ bu informasiya kontrol mərkəzi çox hədəfə, çox dəqiq çox işlər görür. Həm keyfiyyətli, həm belə dəlilli, sübutlu və həqiqətən də sosial şəbəkədə də çox bir effekt verən bir layihələr oldu. Elə biz də bax, həmən o dediyiniz, adını çəkdiyiniz filmlərdən fraqmentləri də burada göstəririk. Yaxşı iş olanda biz deyirik ki, bu çox yaxşıdır və əlbəttə ki, təşəkkürümüzü bildiririk. Bu sözsüz qeyd olunmalıdır. Nazir məndən bir məsələni müzakirə eləmək istəyirik. Nazir Rəhmətli Atatürk Mərkəzində şöbə müdürüdür, tədqiqatçı alimdir və ən böyük işi bax, o kameral təsvir oldu. Biz hər veriliş bunu qeyd edirdik. İndi təzə cildi də çıxdı, yeri gəlmişkən, elə bir balaca bundan da danışın. Buyurun, bu hansı ərazini əhatə edir? Mən kitabı göstərim, icazə verin. Buyurun. Deməli, bizim indi 103 illiyini qeyd elədiyimiz
Azərbaycan Xalq Cumhuriyyətini bizim quruzu babalar elan edəndə İran Qacarlar dövləti rəsmən buna etiraz edirdi ki, o ərazilərin adı Azərbaycan deyil, siz onu nə haqq Azərbaycan adlandırırsınız və s. və s. Amma halbuki bu kökündən yanlış bir fikir idi. Belə ki, Nadir Şah hakimiyyətə gələndə Səfəvilər dövlətinin ərazisində yaratdığı Əfşarlar dövlətində yeni inzibati ərazi sistemi həyata keçirtdi. Burada 4 böyük vilayət yaradıldı. Kirman, Fars, Xorasan və Azərbaycan vilayətləri yaradıldı ki, bu Azərbaycan vilayəti 4 bəylər bəyliyin əsasında yaradılmışdı. Onlardan biri mərkəzi Təbriz olan Təbriz bəylər bəyliyi, digəri Şirvan bəylər bəyliyi, biri deməli Qarabağ bəylər bəyliyi və nəhayət dördüncüsü Çuxursat bəylər bəyliyi idi ki, Çuxursat bəylər bəyliyinə də Naxçıvan və İrəvan xanlığı və o cümlədə Şürəyəl və Pəmbək də daxil idi. Bu deməli bölgü Nadir Şahın yaratdığı bölgü, ondan sonra hakimiyyətə gələn Qacarlar dövlətinin vaxtında da mövcud oldu. Yəni sonra 1-ci və 2-ci Rusiya-İran müharibələri zamanı məlum olduğu kimi Gülüstan və Türkmənçay müqavilələrinin əsasında bu Azərbaycan vilayətinin 1/4-ü, yəni Şimal Azərbaycan adlandırdığımız Çuxursat bəylər bəyliyinin ərazisi, keçmiş Çuxursat bəylər bəyliyi, Qarabağ və Şirvan bəylər bəyliyinin ərazisi bu 1/4-ü ruslar tərəfindən işğal olundu. Sonra belə, biz bu sənəd bu görüntünü görürük. İrəvan şəhərinin alınması tarixi. Sonra bu inzibati ərazi bölgü vahidlərinin adı dəyişildi. Əvvəlcə əyalət sisteminə keçirildi, sonra quberniya, sonra qəza və s. bu sistemlərə keçirildi. Amma nəhayət 1918-ci ildə gəlib çıxanda Çar Rusiyasında baş vermiş hərbi çevrilişdən sonra Cənubi Qafqazda yeni dövlətlər meydana çıxanda Azərbaycan vilayətinin ruslar tərəfindən işğal olunmuş həmin 1/4 hissəsindən cəmi keçmiş 2 bəylər bəyliyi bizim əlimizdə qaldı. Qarabağ və Şirvan bəylər bəyliyi ki, o Qarabağ bəylər bəyliyindən də böyük bir hissəsi Zəngəzur ki, Qarabağa daxil idi. Onun da 60%-i yenə ermənilərə verildi. Yəni İrəvan əyaləti, İrəvan keçmiş İrəvan xanlığı bütövlükdə ermənilər tərəfindən tutuldu. Yəni başqa o xarici dövlətlərin, İngiltərənin, Rusiyanın köməyi ilə Şurayev və Pəmbək ermənilərin əlində qaldı. Ümumiyyətlə, yəni Azərbaycan vilayətinin ki bir hissəsi Təbriz bəylər bəyliyi qalmışdı. İndi də İranda davam edir. İranda qalmışdı. Şimali Azərbaycan vilayətinin şimal hissəsində qalanın da çox böyük bir ərazisində təcavüzkar, yəni barışmaz, qonşularla heç vaxt yola getməyən bir Ermənistan dövləti yaradıldı. Min bərəkət, halal nimət, uğurlu addım akademiyası və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət, halal nimət, uğurlu addım akademiyası və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Həyatda çətinlik, suallar, çıxılmaz vəziyyətlər çox olur. Xilas içinizdədir. Bircə addım atın. Uğura doğru. Ailə koçu, psixoloq məsləhəti çıxış yolunu göstərəcək. Mən Məryəm Teymur, 20 illik təcrübə, astroloq, metafizik, bioenergetik, taroloq, fenşu üzrə mütəxəssis. Bu işin peşəkarı olaraq hər zaman yanınızdayım. Uğurlu Addım Akademiyası. Uğurlu addımla xoş gələcəyinizi inşa edin. Uğurlu Addım Akademiyası sizi gözləyir. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times, indi təhsilin zamanıdır.
elimizden gelir. İstəyərdim bu kitaptan da biraz danışaq. Kitaptan danışaq. Elə oradan, bax, bu cildi hansı bölgəyə aiddir? Məsələnin mahiyyətinə mən gəlirəm. Yəni bizim indi elimizden gelen Ermənistan tərəfindən işğal olunan, orada Ermənistan dövləti yaradılan hissərin, yəni o torpaqların, indi biz bu pasportlaşdırmasıyla məşğuluq. Yəni, kameral təsvir deyilən bu sənədlər tərtib olunur. Bu, Rusiya İmperatorluğu vaxtında tərtib olmuş sənədlərdir. Əlbəttə, bunun analogları başqa dövrlərdə, başqa dövlətlər tərəfindən də, Osmanlı İmperatoru tərəfindən də, onun məmurları tərəfindən də tərtib olunurdu müfəssəl və icmal dəftərləri. Rusiya İmperatorluğu işğal edəndən sonra bu kameral təsvirləri tərtib edir. Bu kameral təsvir nə deməkdir? Bu, ümumiyyətlə, dövlətşünaslıq elmi deməkdir kameral təsvir. Bu kameral təsvirdə həmin kameral təsvirin tərtib olunduğu ərazi bir növ inventarlaşdırılırdı. Gəlir mənbələri müəyyənləşdirilirdi. Yeni işğalçı dövlət bu ərazidən hansı gəlirləri götürəcək? Əhali adı-bat siyahıya alınırdı. Onun relyefi, faydalı qazıntıları, dağları, gölləri, yəni, bak, bu hər şey inventarlaşdırılırdı. Bu növbəti ciddi bu. Burada Göyçə və Dərəçiçək mahalında. Hər şey inventarlaşdırılırdı. Yəni, bu işğalçı, bizim bu ərazilər işğal olunmağına yaraşı, bu kameral təsvirlərin o vaxtı tərtib olunmasının indi bizim tədqiqatçılar üçün çox böyük tarixi bir əhəmiyyəti var ki, biz bu kameral təsvirləri ilk dəfə, yəni bu elmi dövrəyə daxil eləməklə həmin ərazilərin məhz Azərbaycan türklərinin ərazisi olduğu, orada əhalinin böyük əksəriyyətinin Azərbaycanlılar, türk əhali olduğunu sübut edən bu kameral təsvirlərdir ki, bunların da... Mən istəyirəm biraz daha əsaslı danışaq, bu sizin kağızdır. Yəni, nəyin nəzərdir? Biz bunun İrəvanla bağlı olan cildini burada müzakirə eləmişdik, İrəvan şəhəri. Bu dəfə isə, demək, Göyçə və Dərəçiçək mahallarını nəzərdə tutur. Və nə gördük? Bax, biz bu kameral təsvirlərdə nə üzə çıxdı? Baxın, burada mülkə qədər, heyvandarlığa qədər, hamısı rəqəmlərdir. Nə üzə çıxdı? Bax, bu ərazi, Dərəçiçək ərazisi və Göyçə ərazisində... Buyurun. O üzə çıxdı ki, yəni bu İrəvan əyalətinin, keçmiş İrəvan xanlığının ərazisindəki bu mahallar, 15 mahal ki vardı, onları 5 cilddə indi nəşrə mən hazırlayam, onun 4 cildi çıxıb, 4-cü cildi Dərəçiçək və Göyçə mahallarını əhatə edəm 4-cü cilddə. Məsələn, burada bu faktlar meydana çıxdı ki, Rus-İran və Rus-Türkiyə müharibələrindən sonra ki, xeyli ermənilər köçürülmüşdü, etnik mənzərə dəyişilmişdi, o etnik mənzərədən əvvəlki vəziyyət, hətta müharibə nəticəsində öldürülən və qaçmağa məcbur olunan türkləri hətta nəzərə almasaq belə, yerli türklərin və yerli ermənilərin təsvir olunduğu bu kameral təsvirlərdə mənzərə belədir. Məsələn, Göyçə mahalında 999 müsəlman ailəsi və cəmi 15 erməni ailəsi qeydə alınmışdı. Fərq görürsünüz, 2% olmayadır, yəni çox belə. Bu, amma Rusiya Osmanlı müharibəsindən sonra 1829-30-cu illərdə 1485 ailə Bəyazit Paşalığından köçürüldü, gətirdi, Göyçə gölünün cənub hissəsində yerləşdirildi. Təsəvvür edin ki, yerli müsəlman əhali 999 ailə olduğu halda Türkiyədən köçürülənlər hətta yerli müsəlman ailədən çox oldu. Halbuki orada cəmi cümlətanı 15... Səbəb ermənilərdən gedir, bəli, ermənilərin köçürülməsindən. Halbuki orada cəmi 15 erməni ailəsi yaşayırdı. Yaxud, məsələn, Əziz müəllimin mənsub olduğu Vedibasar bölgəsində cəmi deməli, işğaldan əvvəl köçürülmüş erməni nəzərə almasa cəmi 2 erməni ailəsi qeydə alınır. Cəmi 2 erməni ailəsi. Və bu var bu kitablarda? Bütün kitablar, bu faktların hamısı bu kitablarda var. Özdə bu kitabların... Adbad, bu kitabların ailə, hamısı var. Məsələn, tutaq ki, mənim mənsub olduğum Dərələz bölgəsində 1001 müsəlman ailəsi olduğu halda cəmi 58 yerli erməni ailəsi qeydə alınır. Amma sonra İrandan və Türkiyədən 515 erməni ailəsi də köçürülüb. Bax, bu rəqəm əksəriyyətində də üstünlük təşkil edir. Yəni ki, Zəngəzurda da təxminən belə olacaq göstərici. İndi Şörəyil dedik, Ağbaba mahalı dedik, Lorb mahalı dedik, Pəmbəy mahalı dedik. Onların da hər birində yəni ki, göstəricilər bu olacaqdır. Bax, o sənədlərdə ən çox erməni haradaydı, hansı ərazidə idi işğaldan qabaq, Rus işğalından qabaq? Yəni... Böyük üstünlük təşkil edən, demək olar ki, ərazilərdə ermənilər, yəni erməni üstünlük təşkil edən bir ərazi yoxdur. Yox idi. Hər yerdə, yəni məsələn, ümumi... Və mən bunu nəyə deyirəm? Baxın, bir məqam var.
burada hemen adlar, aileler, senetler, mülkler öz təsvirini tapdı. Doğrudur mu? Faktla, ad-bağat her şey gösterilibdir. Maraqlısı nədir? Biz bununla tutaq ki, 1913-cü il statistikasını müqayisə eləsək, görərik ki, təxminən 80 il ərzində demografik vəziyyəti necə dəyişiblər? Qırğınlarla, köçürülmələrlə, hələ bu biz dediyimiz köçürmələr rəsmi qırğınlara qədərki dövrdür. Niyə 13-ü dedim? Çünki 1915-ci ildən 18-ci ildə baş verən hadisələr hələ nəzərə almırıq. Sonraki köçürmələr nəzərə almırıq. Hələ imperiya daxilində hansı cinayətlər törənib, həm də o üzə çıxacaq. Əlçin müəllim, yəni hələ bu kameral təsvirlər tərtib olubdur. Yalnız 1830-cu ilə qədər olan statistik rəqəmləri əks etdirir ki, mən bu rəqəmləri sizə demək istəyirəm. Buyurun. Məsələn, həmin bu 1831-ci ildə olan vəziyyətə görə erməni vilayəti yaradılmışdı Naxçıvan və İrəvan xanlıların əsasında erməni vilayəti deyirdi. Yəni, xoşumuza gəlməsə də inzibat ərazindən erməni vilayəti gedirdi. Burada 16 mindən artıq müsəlman ailəsi və 81 mindən artıq əhali, yəni bu iki xanlığın ərazisində qeydə alınmışdı. Ermənilər isə cəmi, yerli adlandırılan ermənilər isə təxminən 25 min nəfər idi. 25 min nəfər idi. Yəni, bu təxminən ermənilərin 3 dəfədən də artıq türklərdən az olduğunu göstərir. Yəni, götürəndə hədəsi bir 20-25% keçmiş, yəni köçürmədən qabaqçı vəziyyət belə idi ki, 75%-dən artıq türklər idi, cəmi 20-25% erməni idi də. Amma 1830-cu ilə qədər İrandan və Türkiyədən köçürülən ermənilərin hesabına isə, hələ sonraki köçürmələrində biz toxunacaq, artıq ermənilərin sayı gəlib müsəlmanların sayına çatmışdı. Bütün bu erməni vilayətində qeydə alınan 164 min əhalinin artıq 82 minə erməni olmuşdu. Yəni 25 min üstündə bir 57 min köçürülən ermənilərin sayı 57 min nəfərdir. Yəni yerli ermənilərdən 2,5 dəfə artıq erməni gətirmişdir. Bu yalnız, yenə təkrar edirəm, 1830-cu ilə qədər olan rəqəmlərdir. Amma bundan sonra da bu proses 1960-cı ilə qədər davam eləmişdir. Fasiləsiz olaraq davam eləmişdir. Sonraki, məsələn, bilirsiniz, 1850-ci illərdəki Rus-Türkiyə müharibəsi, sonra 1870-ci illərdəki Rus. Yəni bunların hamısının nəticəsində o qədər erməni köçürülüb gətirilmişdir ki, yəni bir faciəli bir vəziyyət yaranmışdı. Hətta indi çox məşhur bir ifadədir, bir sitatdır, bunu bütün alimlərimiz də istifadə edir. Hətta Rus alimi Şavrov 1913-cü ildə, 14-cü ildə yazdığı məqalada yazırdı ki, ermənilərin haqqında yazır ki, bu Cənubi Qafqazda qeydə alınan 1 milyon 300 min erməninin 1 milyonunu biz gətirmişik bu əraziyə. Yəni, məsələnin yəni, çılpaq mənzərəsi budur 1914-cü ildə. Yəni, təxminən bir 70-80% bu ərazidə 1914-cü ildə qeydə alınan ermənilərin 70-80% gətirilmə ermənilərdir. Aydındır. Nazım bir sual verəcəm. Bax, o kitablar nə qədər tirajla çap olunur? Bu kitablar məhdud tirajla çap olunur. Yəni, maksimum 200 tiraj, 100 tiraj belə çap olunur. Bu tiraj deyil, bu həqiqətən gülməli rəqəm. 50 tirajla çap olunan cildi də var. 50? 50 tirajla çap olunan cildi. Gülməli rəqəmdir, eləmi? Dünyada 50 milyon Azərbaycanlı olduğum deyirik və 50 cildə buraxıb. Başqa bir şey, neçə dilə tərcümə olunubdur? Təbii baxıram mən buna, çünki bu kitabdan əsasən bu geniş oxucu kütləsi üçün deyil, əsasən təriqatçılar üçün, elmi dairələr üçün, siyasi təşkilatlar üçün lazım olan bir kitabdır və üzr istəyirəm, neçə bizim alimimiz var, neçə siyasi tədqiqat mərkəmimiz, mətbuatımız var, yəni 200 axı gülməlidir. Yox, mən sizi başa düşdüm, amma mən indi o müsbətə doğru dəyişiklik eləmək istəyirəm. Yəni, əvvəlcə bu adamlar üçün nəzərdə tutmuşdu və ictimaiyyətin də bundan xəbəri yox idi. Buna görə də heç kimi günahlandırmaq olmaz, çünki yəni yüzlərlə, minlərlə kitablar nəşr olunur. Amma bu mütləq bütün işlər, əziyyətlər... Axı, bayaq söylədi, mən nəyə deməksə, Nazım müəllim dedi ki, elə kitablar çıxır ki, onu oxumağa, yəni həqiqətən itirdiyin vaxta görə peşman olursan. Mən təbii baxıram. Şeirlər, təsvirlər yox, faktlar lazımdır. Amma gezi-tezi, yəni sərf olunan əmək öz nəticəsini verir, yəni qiymətini tapır. Bu yaxınlarda prezident aparatından bu kitablardan istəmişlər. Tarix institutunun da direktor müavini Cəbim mən bunu aparmışdı, prezident aparatını aparmışdı. Oradan da dedi ki, bu kitabları UNESCO-ya göndərəcəklər. Yəni bu, artıq bu, yəni bunlara da heç kim mən qınamıram. Yəni məlumat gəlib kiməsə çatmalı da bu. Biz, məlumatı siz birinci, bizim vasitəmizlə, mətbuatla mütləq çatdırmamız lazımdır. Buyurun, Nazım müəllim təvazökarlıq eləyir. Fantastik bir zəhmətin məhsuludur. Mən də onu demək istəyirəm. Bəli, özdə bayaqki söhbətə qayıtmaq istəyirəm.
Deməli, bu Nazir müəllimin özünün şəxsi təşəbbüsü ilə girişdiyi bir işdir. Bəli. Ona görə mən deyirəm, əgər Nazir müəllim heç bu işə girişməsəydi, bu materiallar da ortada olan deyildi. Haqlısız. Ona görə də bir mərkəz olmalıdır. Haqlısız. Bilinməlidir ki, hansı materiallar ortaya qoyulmalıdır, nəşr olunmalıdır, hansı tirajla nəşr olmalıdır və hansı dillərə tərcüm olunub, hansı ölkələrə yayılmalıdır. Çox haqlısız. Və ona görə də bu işi miqyasını böyütmək lazımdır. Belə bir Cəbir müəllimin deməyində belə bir ideya var ki, bu kitabları Rus və İngilis dillərinə çevirib, yəni beynəlxalq təşkilatlara, BM Diagnostika göndərmək söhbəti var. Biz, yəni, bu məsələn bir tərəfdir, amma bu kitabın kütləvi dildə başlaşacaq bir tərzdə təqdimatına da ehtiyac var. Artıq bu sizin işiniz deyil. Bu artıq başqa bir qurum bunu eləməlidir. Necə eləyək ki, bunu elmi kütləvi mahiyyətini verək, necə eləyək bunu sənədləşdirək, filmlərimizdə, digər yerlərdə göstərmək üçün vasitəyə çevirək. Yəni, bu da artıq bizim işimizdir sözsüz ki. Nəsə demək istəyirdi Zafir Bey? Bayaq mən o rəqəmləri dedim. Rəqəmlər, tarixi rəqəmlər, tarixdən olan məlumatlar aydındır. Əslində, bizə də aydındır, ermənilərə də aydındır. Ermənilərin özləri də bilirlər ki, gəlmədilər. Yəni, bunu, yəni o yalan dedi, yalan informasiyaları verirlər, amma özləri həqiqətin olduğunu başa alırlar. Bugün İravanda, indi, Elçin mənim siz İravanınız bilirsiniz, orada Sebastia Malatya rayonu var. Bəli, bəli. Yəni, bu adından bəllidir ki, bunlar Sebastia, yəni Sivas və Malatyadan gələn ermənilərdir. Yəni, insan öz gəldiyi yeri, onlar isə belə ki, oranın vətənidir. O adı da qoyub da oraya, səhvələnmişsə, İravan ən böyük ikinci rayonudur. 150-160 min hazırda insan yaşayır orada. Yəni, bu faktın özü və mən birim nümunə üçün dedim, başqa bölgələrdə də bu cür adlar çoxdur. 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 Bunlar özləri ehtiraf edirlər ki, bunlar gəlmədi. Yəni, bu faktdır. Amma problem burada deyil. Problem burada deyil ki, ermənilər... Mən sizə bir şey, başqa dünya, bir şey... Dünyaya başa salmaq lazımdır. Bir məqam deyim. Siz doğru deyirsiniz, o adlar çox-çox idi. İravanda, məsəl üçün, Türkiyənin demək ki, xəritəsi oradaydı. Haranı gəzirdim, bir ad qoymuşlar. Bölgəsi Zeytun adlar. Zeytun, hamısını. Demək ki, elə bir ərazi qalmamışdı. Burada problem bunu başqa insanlara, dünya, beynəlxalq istimaiyyətə çatdırmaqdır. Bunun da yolu, yəni aşağı-yuxarı bəllidir. Bugün ermənilər deyək ki, bu səviyyəyə təbliğatı elə qruplar ki, bugün erməni qondarma soyqırımı dünyanın böyük dövlətləri tanıyıbdır. Olmayan bir şeyi tanıyıblar. Təbii ki, bu siyasi qərardır. Burada tarixi heç bir əhmiyyəti yoxdur. Amma bunu necə eləyirlər? Mən bir fakt deyim. Dünyanın əksər ölkələrində, əksər ölkələrinin paytaxtında erməni soyqırımı muzeyi var. Məsələn, Vaşinqtonda yerləşən erməni soyqırımı muzeyi Ağ evdən təxminən 200-250 metr aralıdır. Yəni, ondan çox ola bilməz. Ən prestijli binalardan birindir. Vaxtı ilə Amerika Birləşmiş Ştatları Mərkəzi Bankının binası olubdur. Erməni diasporası onu neçə milyon, yüz milyonlarını dollara aldı və orada erməni soyqırımı muzeyi yaratdı və bugün orada qondarma soyqırımı ilə bağlı yalan məlumatlar, yalan faktlar hamısı orada nümayiş olunur. Bəli. Və ora gələn bir İngiliz, ora gələn bir başqa bir ölkə onun yalan doğru olduğunu o anda araşdırmağa həm vaxtı olmur, həm niyə də araşdırsın, qarşısına yalan bir fakt qoyublar. Bilirsiniz o Tələt Paşanın telegramları yalandan, məxfi hərbi telegramları yalandan oxuyublar ki, burada soyqırım göstərişi var, nə bilinə. Yəni bu cür yalan məlumatlar, yalan kitabları, yalan tarixi nümayiş etdilər bütün dünyada. Amma bugün dünyanın hansısa bir ölkəsində Qərb Azərbaycandan soyqırıma uğramış, deportasiya olmuş insanlarla bağlı mən o cür geniş muzey demirəm. Kiçik bir iki otaqlı, üç otaqlı bir muzey varmı? Yoxdur. Heç bir var. Hətta Bakıda yoxdur. Yəni, biz bundan başa, mənim demək istəyirəm ki, biz artıq gecikirik. İnternet dövrü, bunu əslində ermənilər indi eləmirlər. Ermənilər artıq internet üzərindən fəaliyyət edir. Virtual muzeylər var artıq. Bu muzeyləri ermənilər bir 30 il, 40 il, 50 il əvvəl eləyiblər. İndi internet üzərindən işlərini görürlər. Yəni, faktlar... Mən niyə bu sözü dedim Bakı məsələsinin və bu ciddi məsələdir? Biz bu verilişləri sosial şəbəkələrdə paylaşan kimin bir qrup insan var ki, onlar, mən bilirəm kimlərdir, Azərbaycanı sevməyən insanlardır, onlar Azərbaycanın uğurunu sevməyən insanlardır. O dəqiqə yazdılar, hə, bunlar artıq İravan alırlar, bunlar artıq Zəngəzur alırlar. Bu, bilərəkdən bizim əleyhimizə işləyən insanlardır. Biləsiniz, o vətənini sevən, Azərbaycanı sevən, məsələnin dərkinin insan heç vaxt o cür yazmaz. Bu, aydın məsələdir. Və onların da bəziləri onların da o küyünə gedir, açıq deyək. Amma bu küyün qarşısını almaq üçün bizim efirlərimizdə, bizim sosial şəbəkələrimizdə, İravan və onun bölgələri ilə bağlı vaxtdaşlıq danışmaq yox.
sözün əsl mənasında dəng eləmək məsələsi var. Çox gözəl bir sözdür o. Həqiqətən gözü və qulağı dəng eləməliyik biz bu adlarla, bax, bu terminlərlə, bu sözlərlə, bu faktlarla. Və biz bunu hərəmiz hansı sahəni biliriksə, biri Facebookda, biri YouTube'da, başqa birisi Instagramda, niyə də yox? Niyə Qazaxıstan və Qazaq xalqı öz tarixinin yeni təqdimatını TikTok üzərindən eləyir? Baxın, TikTok'da Qazaqların elədiklərini həqiqətən mən onu yüksək qiymətləndirirəm. Həm Turan təbliğ olunur, həm Böyük Qazaxıstan ideyası təbliğ olunur, türkçülük təbliğ olunur. Biz də bax, bu sahələrdə də mütləq silah atmalıyıq. Siz demişkən, artıq muzeylər dövrü də biraz geridə qaldı. Tamam, fərqli bir virtual muzey dövrü başlayıbdır və bizim də əlimizdə kifayət qədər sənədimiz, sübutumuz, dəlilimiz, mənbəmiz və üstəlik bu günlərin şahidləri hələ sağdılar. Sizin hər biriniz bu, sağsız və bunu öz gözünüzlə görübsünüz. Heç kimə heç nə danışmaq, öz taleyini hər kəs danışsa, bu ən gözəl sübut olar. Qərbi Azərbaycan və İrəvanla bağlı bizim mövqeyimiz və siyasətimiz bəllidir. Tariximizdir, haqqımızdır, mədəniyyətimizdir və bütün Azərbaycanın bir parçasıdır. Biz ora dönüşü bugündən başlamalıyıq. Bəlkə də dünəndən başlamalıydıq. Əslən başlamışıq. Qarabağımızın azad olunması elə Böyük Azərbaycana gedən əsas yollardan biridir. Və biz bu yolun astanasındayıq, başlanğıcındayıq. Amma ilk növbədə şuurlarımızda, içimizdə, bax, Qərbi Azərbaycan və orada olan mahalların hər biri haqqında bir fərqli düşə yaratmalıyıq. Biz özümüz öz gerçəyimizi çatdırmalıyıq. Gerçəyimizi dəqiq bilib, mükəmməl öyrənib, mükəmməl tərzdə və müasir dildə çatdırmağı da bacarmalıyıq. Görüşərik. Min bərəkət, halal nimət, uğurlu addım akademiyası və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.